Şəkidə Əlaçı televiziya layihəsinin 6-cı mövsümünün seçim turu keçirilib. Seçim turunda Ağsu, Şamaxı, İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala və Balakən rayonlarının 10-cu sinif şagirdləri iştirak edib. Hər rayondan 15 qız, 15 oğlan olmaqla 30 şagirdin qatıldığı seçim turunda iştirakçılara 50 açıq sual təqdim olunub. Bu turu keçən məktəblər Bakıda keçiriləcək növbəti tura vəsiqə qazanacaq. Finalın qalibləri isə televiziya layihəsində iştirak etmək hüququ əldə edəcək. İmtahan 3 variantda aparılır, 3 variantdan ibarətdir suallar. Şagirdlər yazırlar, hələlik sonda kim qalib olacaq, onu da sonda biləcəyik. Bunlar bu günləri yığılır, birbaşa təqdim olunur Təhsil Nazirliyinə və orada da yoxlanılır. Sonra isə qaliblər haqqında yerlərə məlumat veriləcək.